Hoş gördük izleyiciler. Açıq Söz proqramının Kanuncu Studiyasından növbəti buraxılışını sizə təqdim edirik. İzleyiciler, bugün cəmiyyətimiz üçün, toplum üçün çox önəmli olan və bugünlərdə yenə də öz aktuallığını saxlayan, əslində cəmiyyətin biraz da gündəlik həyatı ilə bağlı olan və hüquqlarının tapdalanması ilə müşahidə olunan bir məsələ haqqında danışacağıq. Özəlləşdirmə çəkiləri haqqında. Artıq bir neçə aydır ki, cəmiyyətdə bununla bağlı çox ciddi rezonans doğuracaq çağırışların şahidi olmalıyıq. Belə bütün bu məsələlərə aydınlık gətirməkdən ötürü hüquq professoru Fərad Mehdiyevi bugünkü verilişimizə dəvət etmişik. Fərad bəy, xoş gördük. Xoş gördük. Təşəkkürlər. Fərad bəy, özəlləşdirmə çəkiləri bugünlər yenə də gündəmdədir. Əslində gündəmdən düşməyib, amma zaman-zaman biraz daha çox aktiv olublar bu məsələdə. Haqqı tapdalananlar, yəni bu ölkədə milyonlarla insanın haqqı tapdalanıb özəlləşdirmə çekləri ilə bağlı. Mən istəyərdim biraz tarixə ekskurs eləyək. Bu özəlləşdirmə çekləri, ümumiyyətlə özəlləşdirmə niyə aparılmışdı? Bu konstitusion ehtiyac idi mi, yoxsa dövlətin iqtisadi strategiyası idi? Biraz bu məsələlərlə başlayaq, sonra detallara keçərik. Bu sualı soruşduğunuz üçün minnətdaram sizə. Çünki həqiqətən o cəhətə getməyə də ehtiyac var. İşin tarixi aspektinə baxmaq lazımdır. Biz, yəni bizim sistemimiz SSRİ sistemindən gəldiyimiz bəllidir. Yəni, Sovet sistemi. Sovet sistemindən gəldik. Biz Sovet sistemində bütün mülkiyyət, iqtisadiyyatın bütün sahələri dövlət mülkiyyəti idi. Yəni bütün istehsalat sahələri, xidmət sahələri hamısı dövlət mülkiyyətində idi. Və əslində bəlkə demək olar ki, SSRİ imperiyasının çökməsinin bir səbəbi də o idi. Çünki dövlət ən pis sahibkardır, sayılır. Çünki dövlət də israfçılığa səbəb olur, yəni qənaətçi xərcləmələr meydana gəlmir, innovasiya həyata keçirilmir. SSRİ iqtisadiyyatın dağılması, parçalanmasında səbəbi o idi. Siz indi böyük nəsillər bunu bilir, mallar tapılmırdı dükkanlarda, xaricdən mal gətirməli olurduq falan belə vəziyyətdə yaşayırdıq. Nə vaxt ki, anladılar ki, artıq bazar iqtisadiyyatın progresiv növü, bazar iqtisadiyyatdır, yəni kapitalist iqtisadiyyatdır əslində. Təbii ki, bu xüsusilə xırda məişət istehsalat sahələri hamısı özəlləşdirilməli idi. Çünki dövlət bunları saxlaya bilməzdi. Və bunlar da əvvəl dövlət mülkiyyətində idi və dövlət də xalqa məxsusuydu sosialist sistemdə. Yəni bütün mülkiyyət əslində dövlət mülkiyyəti xalqa aiddir. Təbii ki, siz bunu özəlləşdirmədə kimə verməlisiniz? Əsl sahiblərə xalqa verməlisiniz. Xalqa verməlisiniz və bizdə də 445 sayılı qanunla təsdiq edilmiş dövlət mülkiyyətinin özəlləşdirilməsi haqqında qanuna görə bu mülkiyyətin də əsas hissəsi məhz xalqa verilməsi nəzərdə tutulurdu. Çünki orada yəni iqtisadiyyatın 65%-ının çek vasitəsilə özəlləşdirilməsi və onların da xalqa verilməsi nəzərdə tutulurdu. Xalqa bu verilməli idi, çünki dediyim kimi bu əslində xalqa aid bir əmlak hissəsi idi. Doğru. Və siz də bunu özəlləşdirəndə kənar şəxslərə verməyib, kənar xalqa dağıtmamağınız əlaliyyətsizliyə səbəb olardı deyə. Bu qanun da bunları nəzərdə tutdu. Sonra bilirsiniz 32 milyon özəlləşdirmə payı çıxardıldı. Niyə 32 milyon çıxardıldı? Yəni ölkə əhalisi 8 milyon kimi götürüldü. Vətəndaş müxtəlif yerlərdə öz haqqını bildirməsi üçün ona 4 ədəd özəlləşdirmə çeki paylandı. Ola bilsin ki, o müxtəlif məsələ tibb müəssisəsinin özəlləşdirməsində iştirak etmək istəyə bilərdi. Məsələn, yaşı müəssisəsinin özəlləşdirməsində iştirak etmək istəyə bilərdi. Ona 4 ədəd özəlləşdirmə çeki verildi. Yəni bu belə başlanmışdı və bu əslində dediyiniz kimi konstitusion bir zəruriyyətdir. Yəni özəlləşdirmənin həyata keçirilməsi. Kapitalist ölkələrdə də özəlləşdirmə olur. Məsələn, qardaş Türkiyədə bir də görürsünüz ki, hər hansı çıxardıb özəlləşdirirlər. Niyə? Başa düşülür ki, dövlət bu biznesi yaxşı işlədə bilmir. İnvestisiya tələb olunur və yaxud sahibkar bir sizdə öz mənfəətini düşündüyü üçün biznesini mümkün olduğu qədər effektiv aparmağa cəhd edir. Məsələn, bizdə baxın, hələ də özəlləşdirilməli olan dövlət qurumlarının başında gəlir Azərbaycan Hava Yolları. Çünki ona hər il büdcədən milyonlarla dotasiya verirlər. Baxırsınız, Azərbaycan Hava Yolları biletləri çox yüksək qiymətdədir. Və bu qiymət analoqsuz bir şeydir bu. Azalan fəaliyyəti. Çox yüksək qiymətlərə bilet satdığı halda yenə də bu zərər edir. Hər halda zərər etməyən bir insan varsa da Cahangir əskərdir. Donbaşında olan bir o zərər edir. Hər halda yaxşı pul qazanır. Amma qalan hər kəs zərər edir. Vətəndaş zərər edir. Çünki səhv edirəmsə büdcədən son aylarda 87 milyon yenə də ayrılma olub. Bəli, bəli, hər il çox küllü miqdarda pandemiya vaxtında çox böyük ona vəsaitlər ayrıldı. Ondan kənarda yenə ondan böyük vəsait ayrılır. Məhz bu cür müəssisələrin özəlləşdirilməsi vacibdir. Ən az onun müəyyən bir səhminin kontrol hissəsinin özəlləşdirilməsi olduqca vacibdir. Çünki həmin o səhmləri alan şəxs və kontrolunu saxlayan şəxs və yaxud iqtisadi qrup
qərar verəcək ki, bu niyə belə səmərəsiz işlədilir? Hansı səviyyə görə belə biletlər baha satıldığı halda? Yəni, aeroport xidmətləri çox bahadır Azərbaycanda. Aeroportda onun üçün hap çəkimlə çevirə bilmirik ki, onu başqa dövlətlərin təyərlə istifadə etmək istəsin. Yəni, dedim ki, burada qazanan varsa o da Cahangir Əsgərovdur, amma xalq da itirir, dövlətin özü də itirir və s. və l. Yəni, özəlləşdirmə xarici dövlətlərdə də var, aparılır. Amma bizdəki özəlləşdirmə sadəcə iqtisadiyyatın effektivliyini artırmaq üçün başlanmadı. Dediyim kimi, bu mülkiyyətin sahibi xalq idi və onu xalqa da paylamaq vacib idi. Özəlləşdirmə oradan başlamışdı. Özəlləşdirmə başladı və özəlləşdirmə çeklərini xalqa payladılar. Bugün özəlləşdirmə çeklərinin yaşadığı taleyi hər kəs bilir. Yəni, hamımızın da özəlləşdirmə çeki olub, onu evimizin ən yüksək nöqtəsində saxlamışıq, qorumuşuq. Bu bizim dövlətin bizim üçün nəzərdə tutduğu paydır. Və həmin özəlləşdirmə çekləri bugün çox təəssüflər olsun ki, çox fərqli bir taleyi yaşadı. Mən istəyərdim bu özəlləşdirmə dönəmində və özəlləşdirmə çeklərinin əhəmiyyəti, rolu, özəlləşmət mahiyyəti haqqında da danışaq. Niyə məhz özəlləşdirmə çəkdi? Birinci sualda biraz cavab verdim. Bu cavabda bir şeylər danışdım. Nələr demək istəyirəm? Təbii ki, siz bu mülkiyyəti xalqa köçürmək istəyəndə siz onu bir sənəd müqabilində köçürtməli idiniz. Və çek də əslində bu funksiyanı oynayırdı. Bir də çekin üzərində də yazılıb məsələ, indi də götürüb baxa bilərsiniz ki, deyir ki, bu vətəndaşa verilən əmlak hissəsidir. Çekin özünün bir mahiyyəti var. Bu sıradan bir qiymətli kağız deyil. Qiymətli kağız da ki, çek, məsələn, çeklər olur da Amerikada çox sıx istifadə olunur. Sizə pul ödəmək yerinə çek verirlər. Gedirsiniz çeki bankomata salırsınız. Bankomat həmin o çeki sizin pul kartınıza göndərir. Və yaxud çeki gedib onu başqasına verə bilərsiniz. Pul kimi verə bilərsiniz. Və yaxud çeki gedib nağdlaşdıra bilərsiniz bankda, öz bankımızda, istənilən bankda o çeki nağdlaşdıra bilirsiniz. Vexel adında bir qiymətli kağız var, məsələ. Dövlət istiqrazının özü bir qiymətli kağızdır. Yəni, hüquqda belə bir kateqoriya var, qiymətli kağız kateqoriyası. Bu həm qiymətli kağızdır özəlləşdirmə çeki, amma birbaşa özü də əmlak hissəsini tanıyır. Yəni, bu özü bir dövlət mülkiyyətindən bir əmlak hissəsini ortaya qoyur. Bunu demək bilirsiniz, niyə vacibdir? Normalda kreditor hüquqlarının hüquqda bir müddəti var, tələb etmə müddətləri olur. Məsələn, Azərbaycanda bizim ölkəmizin qanunvericiliyində, mülki qanunvericilikdə, yəni tələb etmə müddəti həmişə deyil, ortalama 10 ildir. Ortalama. Bəzi halda bu 30 ildir, bəzən 3 ildir dəyişir yəni. Amma mülkiyyət hüququnda tələb etmə müddəti ümumiyyətlə şamil olunur. Mülkiyyət hüquqları. Bax, bu mülkiyyət hüququdur. Yəni özəlləşdirmə çekində vətəndaşın yarandığı mülkiyyət hüququ hər hansı bir tələb etmə müddətinə aiddir. Şamil edə bilməzsiniz ona. O adam həmişə onun əvəzini istəyə bilər. Lap 100 il keçəndən sonra belə istəyə bilər. Bunu biz niyə demək vacibdir? Bizdə indi qanunları çıxardan parlament var. Amma bu deputatlar hüquq qanunvericiliyini başa düşmürlər. Hüququn mahiyyətini başa düşmürlər. Məsələn, biz görürük də, tutaq ki, Sovetskidə bir söküntü olur, vətəndaşa onun pulunu vermirlər, məsələn, və yaxud az verirlər. Və bu işlər Avropa Məhkəməsinə qədər gedir və orada adətən dövlət məhkum edilir, konvensiyanın birinci protokolun birinci maddəsini pozduğuna görə. Niyə? Çünki sərəncam verici orqanlar bu məsələlərdə mülkiyyət hüququn mahiyyətini başa düşmədən sərəncam verməyə çalışırlar. Bu da axırda dedim ki, beynəlxalq orqanlarda ən azından, indi bizim Ali Məhkəmədə başa düşdük, onsuz da bu verdiyi qərarlar çoxu bilirsiniz yəni, çox da həmişə obyektiv olmur. İcra edici orqanlardan asılı vəziyyətdə şəkildə, yəni müstəqil qərar verə bilmirlər. Amma beynəlxalq instansiyalarda belə deyil, onlar çox rahat şəkildə qərarlarını verə bilirlər. Və bu çeklərin də vacibliyi ondan ibarət idi ki, onlar özəlləşdirmədə ədaləti təmin etməli idilər. Vətəndaş həmin çeklər vasitəsilə dövlət mülkiyyətinin hansı payına sahiblənmək istədiyini ortaya qoyacaqdı. Hətta baxın, birinci özəlləşdirmə qanunu bunu daha progresiv şəkildə əslində göstərmişdi. Birinci özəlləşdirmə qanunu ümumiyyətlə çeklərin satışını qadağan eləmişdi, bilirsinizmi? Birinci özəlləşdirmə qanununa görə çek vətəndaşın əlinə verilməyəcəkdi. O bankda onun adına bir qiymətli qeyd kimi qalacaqdı. Vətəndaş onu bildirəcəkdi ki, mən bunu burada istifadə etmək istəyirəm. Məqsəd nə idi? Başa düşürdülər ki, insanlar çeklərini satacaqlar. İstəmirlər çatsınlar. Bizim ki, vətəndaş özü öz çekini bir başa istifadə eləsin, dövlət mülkiyyətinin o hissəsini alsın, satanda çeki yox, həmin o hissəni satsın. Və bunu o vaxt eləmişlər ki, vətəndaşı ziyana salmamaq üçün. Daha sonra, amma özəlləşdirmə proqramı çıxdı. Proqramda düşündülər ki, yox, vətəndaş imkan verək, özəlləşdirmə çekini sata bilsin. Orada müddə oldu, satıla bilər, girov qoyula bilər, banklarda girov qoyula bilər. Və baxın, çox vacib məsələ nədir?
Özelleştirme çeklerinin bir değeri olmalıdır. Bunu birinci özelleştirme programında qeyd edir ve kanunlar da qeyd edir. Ve bu eyni değerde olan sözleri var. Yani kanun özünde bu sözler var. Mesela kanun 18. maddesinde. Ama gelin görün ki, özelleştirme çekleri hiç vaxt eyni değerde sayılmadı. Bir özelleştirme bir kıymeti oldu, başka özelleştirme de başka kıymeti oldu. Bir misal verim size. Tutaq ki, özelleştirilen obyektin 15% emek kollektivine verilirdi. Deyək ki, obyektin 1 milyon kıymeti hesapladılar. Demek ki, bunun 150 bin mantıq hissesi verilecek emek kollektivine. Doğru. Ve emek kollektivinde her işçisi bir özelleştirme çeki vermekle hem 150 bin alırdı. Ama başka bir obyektin kıymeti 1 milyon yok, 5 milyon hesaplanabilirdi. Ve orada bir nene özelleştirme çeki verirdiler. Ve böyle çıxırdı ki, birinci müəssisədə özelleştirme çeki tutaq ki, qəbul olunub məsələn 1000 manata, o birisində isə 4000 manata. Bu düzgün deyil axı. Və yaxud məsələn, mən sizə bir konkret qanun maddəsini göstərim. Deyir ki, burada ikinci özelleştirme qanunun 20-ci maddəsi var. Deyir ki, dövlət əmlakının xərclər vasitəsilə satışı. Deyir, dövlət əmlakının xərclər vasitəsilə satışı həmin əmlakın hər hansı bir şərt qoyulmadan alıcıya satışıdır. Bu zaman əmlak üzərində mülkiyyət hüququ xəracın gedişində maksimum qiymət təklif etmiş alıcıya verilir. İndi deyək ki, bir müəssisə çıxardır da xərclə satışa. Birisi 5 milyon deyirdi, birisi 5 milyon 500 min deyirdi və o qiymətə satılmış olurdu. Baxın, çek və insan investor da sahibkar oranı alanda pulu 5 milyon 500 min. Çeklə də verə bilirdi. Pulla da verə bilərdi, çeklə də verə bilərdi. İndi sizcə o 5 milyon 500 min əvəzi nə qədər çek verəcəkdi? Onu Əmlak Komitəsi müəyyənləşdirirdi. Və çox öz başına davranırdı. Birisində bir qiymət qoyurdu, birisində başqa bir qiymət qoyurdu. Məsələn, yəni bir standart qiymət heç vaxt qoyulmadı ki, bir çekin qiyməti budur. Düzdür, bir Əmlak Komitəsinin özəlləşdirmə opsiyonları ilə bağlı çıxartdığı bir qərar var. Opsiyonlarla bağlı. Opsiyon nə üçün çıxarılmışdı? İndi çek 8 milyon dənə çek çıxarılmışdı, vətəndaşlara verilmişdi. Amma xarici şirkətlər daxil iştirak edə bilərdi axı qanunvericiliyə görə özəlləşdirmədə. Məhz onlar özəlləşdirmədə iştirak edə bilsin deyə onları ya vətəndaşın əlində olan çeki satın alacaqdı və yaxud bu opsiyonları satın ala bilərdilər. Bax, bu opsiyonda qiymətinə aid olan normativ aktdan yola çıxaraq görürsünüz ki, bir özəlləşdirmə çekinin qiyməti təqribən 2000 dollar qiymətində müəyyənləşdirilir bir çekin. Amma yadınıza bir salın, özəlləşdirmə çekin maksimum qiyməti nə qədər olmuşdu bazarda? Elə mən növbəti sualım da onunla bağlı olacaq ki, mən xatırlayıram ki, özəlləşdirmə çekləri əvvəl paylananda məncə 200 dollar idi qiyməti. Ya onun ən yüksək qiyməti, onu dediğiniz qiyməti keçmədi. O da imarət qrup onlar almağa başlayanda o qiymətə çıxmışdı. Yəni ən son dönəmdə ki, onlar o artıq küçələrdə satmağa başladılar. Bu faciə idi gerçəkdən. Küçələrdə niyə satılmalı idi o şəkildə? Niyə o dəyər itirdi o? Niyə dəyər itirdi? Məsələn, baxın, Siyazen Broiler'in özəlləşdirilməsinə baxın. Siyazen Broiler'in özəlləşdirilməsində onun təqribi qiyməti, bir üçün qiyməti 1800 dollar olaraq hesablandı. Kim ki ona təqdim edə bildi. Niyə edə bildi deyirəm? Çünki vətəndaşların reallıqda özəlləşdirmədə iştirak etmələri məhdud idi. Yəni, məsələn, siz o illəri yadınızdadınız hər halda. Hər halda öz çekinizi istifadə edə bilməmişsiniz. Şübhəsiz. Amma siz xəbəriniz olurmuydu, hara özəlləşdirilir? Xeyr. Görürsünüz. Əslində, qəzetdə bunlar güya ki, çıxırdı. Amma iştirak etmək olduqca məhduddur. Və yaxud kənddə yaşayan insanlar, o kənddə yaşayır. Bakıya hər gün gəlib necə gəlib gedəcəkdi? Özəlləşdirmə aksonda iştirak edəcəkdi. Hərdaz Bakıdadır da başqa. Və yaxud sizə deyim. Bizdə çeklər tədavüldən yığışdırıldı 2010-cu ildə, qadağan edildi. 2010-cu ildən sonra xeyli müəssisə və obyekt özəlləşdirildi. Və düşünün ki, siz həmin obyektin bir əmək kollektivinin üzvüsünüz. Gözləyirsiniz ki, bura özəlləşdirmə açılsın. Və çekinizi təbii ki, əlinizdə saxlayırsınız. Ki, nə baxsa da özəlləşdirəcək. Amma 2010-cu il gəlir və çeklərin müddətinin dövriyyəsi dayandırılır və siz çekiniz qalır əlinizdə. Ondan sonra 3 il, 4 il, 5 il sonra özəlləşdirilir, deyək ki. Bugün üçün özəlləşdirilən dövlət müəssisələri var. Bax, onun əmək kollektivinin üzvləri niyə nəsinlər? Əllərindəki çekləri vitrində kimi, mağazində saxlasın. Yəni, vitrində qoyub servantda mı saxlasın? Aha, neyə nəsinlər onlar? Yəni, birbaşa, yəni özəlləşdirmədir ki, ədalətlik sadəcə əmək kollektivinə qarşı olmadı. Ki, ən birinci dərəcə onlara qarşı oldu. Birinci dərəcə onlara qarşı oldu. Başqa investorlar vardı. İri və orta və iri çaplı müəssisələrin özəlləşdirməsini gözləyirdi onlar. Bunların arasında çek alanlar oldu. Çek aldılar ki, bura özəlləşdirmə açılacaq. Və təbii ki, bunlar özəlləşdirmə açılmadı. Yadınızda bir SSR banklarında batan pullar vardı. Bəli, bəli. Və onları bilirsiniz, daha sonra dövlət müəyyən dərəcədə kompensasiya elədi. Baxın, özəlləşdirmə çeklərinin
batması ilə, yəni batma deməyəsində dövrəsinin dayandırılması ilə bağlı problem. Bu inzibati qaydada dayandırılıb da, elə deyilmi? Və mən sizə deyim ki, ümumiyyətlə dayandırılması qanunasıdır. Niyə 2004 tarixli 75 sayılı bir fərman var? O 75 sayılı fərmana görə deyir ki, orada özəlləşdirmə çekləri dövrədən necə çıxarılacağına dair normativ hüquqi aktda tənzimlənməlidir. Amma buna dair heç bir normativ hüquqi akt çıxmadı və özəlləşdirmə çeklərinin dövrədən çıxarılması ilə bağlı hər hansı bir dövlət aktı ümumiyyətlə qəbul olunmadı. Sadəcə onlar uzadılırdı, onun dövriyyəsi. Sonuncu dəfə bunlar uzatmadılar, bu qədər. Amma bu bəhs eləmir. Siz ayrıca bir normativ hüquqi akt olsun və yaxud sərəncam mahiyyədə bir akt çıxartmalısınız, dövlət aktı olmalıdır. Və deməlidir ki, bundan sonra özəlləşdirmə çekləri dövrədən çıxardılıb, istifadə olmayan özəlləşdirmə çeklərinin müqabilində ya filan qədər kompensasiya ödənilir, və yaxud onun bir başqa yolu həll tapılmalıydı. O yollardan birisi də qanunda göstərilən, amma heç vaxt qurulmasına imkan verməyən çek investisiya fondlarının qurulmasıydı. Birinci özəlləşdirmə qanununda, baxın, bu özəlləşdirmə prosesində ümumiyyətlə qanunsuzluqlar həddindən artıq çoxdur. Deməli, qanunsuzluq... suallarımın davamında mən istəyərdim verilişimizi, elə o qanunsuzluqlar da haqqında danışarız. İzləyicilərimizdən çox xahiş edirəm programımızın bugünkü qonağı. Hüquq professoru Fərhad Mehdiyevdir. Lütfən verilişimizi bəyənin, paylaşın. Yəni, Kanal 3 efirində zaman-zaman sizin problemlərinizi qaldırır. Bunu biz borcumuz bilirik. Elə bugünkü suallarımızdan biri də indi az öncə Fərhad bəy dedi, vətəndaşların ümumiyyətlə özəlləşdirmə prosesindən kənarda saxlanmasın. Bu, vətəndaşın hüquqlarının pozulması ilə yanaşı, həm də vətəndaşın cibinə girməkdir. Açıq aşkarı deyil mi? Onun evindəki özəlləşdirmə çeklərinin dəyərini salırsan, özü də inzibati qaydada salırsan, buna dövlət iradəsi ilə salırsan, indi hər halda məmur iradəsi bu ölkədə təəssüflər olsun, çünki dövlət iradəsi ilə qarışıb. Bax, bu məsələlərdə kütləvi qanunsuzluqlar olub. Həm vətəndaşların özəlləşdirmə prosesində iştirakının təmin olunmaması, həm də onların xəbəri olmadan eyni zamanda bizlərin özəlləşdirmə proseslərinin getməsi. Bugün nə qədər dövlət müəssisələri var ki, baxırsan, səhmdar cəmiyyətə çevrilib. Bunun, mən düşünürəm ki, orada işləyənlərin bəzilərinin də xəbəri olmayıb bundan. Mən istəyərdim bu qanunsuzluqlar haqqında söhbətimizi davam edək. Biz onların bir hissəsi danışaq, çünki onlar həddindən artıq çox. Şübhəsiz. Həddindən artıq. Yəni, biz baxırıq ki, özəlləşdirmə ilə bağlı normativ hüquqi aktların əsas hissəsi Heydər Əliyevin hakimiyyətinin olduğu illərdə çıxardılıb. Amma gəlin görün ki, elə onun komandasında işləyən məmurların çoxu bu qaydaları kobud şəkildə pozub ciddi mənimsəmələrə əl atıblar, ciddi mənimsəmələrə. Bu mənimsəmələr müxtəlif səbəbdə olub. Məsələn, görürsünüz ki, baxın, səhmdar cəmiyyətə çevrilmə hadisəsində. Məsələn, amma ondan əvvəl daha böyük mənimsəmə halı belə olurdu. Müəssisənin rəhbərliyi, Dövlət Əmlak Komitəsi ilə razılaşmaqla, oradakı məmurla razılaşmaqla, həmin müəssisəni icarəyə götürürdülər, əvvəl icarəyə götürdülər. İcarəyə götürəndən bir müddət sonra da həmin yeri özəlləşdirirdilər. Azərbaycanda ən çox sayda yəni özəlləşdirmələr bu şəkildə, məsələn, kiçik müəssisələrdən danışaq. Kiçik müəssisə baxmayın siz, onlar bizi nə edirdilər? Orta müəssisəni salırdılar kiçik müəssisəyə, yəni keçirirdilər kiçik müəssisə statusuna, daha sonra onu bir şəkildə ələ keçirdilər. Əmək kollektivini belə ondan uzaq saxlayıblar. Yəni bir çox özəlləşdirmədə, siz istəyirsiniz bir soru keçin internetdəki, kim özəlləşdirmədə əmək kollektivinin üzvü olaraq iştirak edə bilib. Görəcəksiniz ki, isə minlərcə şikayət gəlir. Necə ki, müəssisə rəhbərliyi oranı özünə mənimsəyib. Məsələn, Azərbaycanda bugün üçün də, baxın, Keçilə tərəfdə, yəni Bakı şəhərinin bir çox yerində yararsız qalan müəssisələr var. İşləmir, sahəsi boşdur. Gözləyirlər ki, ilk fürsətdə oranı bir şəkildə satsınlar və orada böyük göydələnlər tiksinlər. Böyük, yəni yenidə mənzili tiksinlər. Amma niyə? Amma qanunvericiliyə görə həmin yerlər orada işlənmiş olan ən az 7 il işləmə şərti vardı. Əmək kollektivinin üzvlərinə verilməli idi, Ən az 15%-lik hissəsi. Qalan hissə də özəlləşdirilməlidir, özəlləşdirməyə çıxmalıdır. Kim artıq öz çeklərini orada təqdim edəcəkdirsə, onların elə bilir ki, adına həmin yer özəlləşdirilməli idi. Özəlləşdirmənin qanunsuzluqları inandırım sizə ki, saymaqla bitməzdir. Yəni, onu hamı zaten çox gözəl bilir. Şapka məsələsi ilə var idi, yadınızda da yoxsa yox. Yəni, sizin dövlətə ödədiyiniz tutaq ki, 10 min manat idi, onun 3 qatını siz orada şapka olaraq verirdiniz Dövlət Əmlak Komitəsinə. Onlar da neyinirdilər? Güya ki, xərac keçiriblər, güya ki, auksiyon keçiriblər. Həqiqətdə orada fiktiv 4-5 nəfər insan vardı və xərracın qalibi də o özəlləşdirilən olan şəxsdir, güya ki, ən böyük qiyməti o təklif edib falan. Və heç bir xərrac da olmurdu istədiyim. Yəni, bu qanunsuzluqlar təbii ki, həddindən artıq dərəcə çox idi. Məsələn, 2009-cu ildə bir fərman çıxdı. Fərmana görə deyir ki,
Dövlət Əmlak Komitəsi deyil, vətəndaşların özəlləşdirməyə daha geniş qatılması üçün müvafiq tədbirlər görsün. Amma hani gördü mü? Heç bir şey görmədi. Hətta biz görə bilirik ki, özəlləşdirmənin son 2 ilində özəlləşdiriləcək obyektlərin sayısı o qədər azalmışdı ki, 2005-2006-cı ilə nisbətdə 3-4 dəfə azalmışdı. Bunlar statistikası var. Statistikası var. Mən bununla bağlı danışmışdım. Məsələn, görürsünüz ki, 2006-cı ildə 3000-nə qədərsə özəlləşdirmə aparıldığı halda 2009-cu ildə bunun sayısı ancaq 600-dür. 3000 hara 600 ara, baxın, diqqət edin. Böyük bir fərq var arada. Yəni son illərdə özəlləşdirmə sanki yavaşladılar. Hə, nə oldu? Çəkilər dövrədən çıxardılarından sonra bir də görürsünüz ki, təkrar özəlləşdirilərək əmlak və müəssisələrin sayısı təkrar artırmağa başladı. Yəni burada açıq-açıq görürsünüz ki, dövlət vətəndaşı özəlləşdirmə prosesindən kənar tutmaq kimi bir iradə mövcud idi. Yəni burada məmurların çox ciddi mənimsəmələri olmuşdu və bugünkündə vətəndaşların çox bunlar çox biz pensionerdi. Bununla bağlı mən bir biz video hazırlayıb qoymuşduq Facebook-da səhifəmizə. Şikayətçilərin çox hamısı yaşlı insanlardır, çox pensionerdir. Hamısı da yazır ki, bir şey məndə qalıb, mən onu istifadə edə bilməmişəm, istifadə etmək istəmişəm, müəssisəmiz özəlləşdirilməyib. Yəni sizə deyim, yüzlərcə şikayət onun altında görmək mümkündür. Ki Facebook-da özəlləşdirmədən zərər çəkən şəxslərin bir qruppası var, adı özəlləşdirmə çəkiləri qrupudur. Düzəm onlar mənə çıxdılar və mən də bu məsələdə, yəni deyirlər ki, siz bu məsələlərdə aktivsiniz, fəalsınız, bu məsələ haqqında danışın deyiblər. Onlar deputatlardan çox incikdilər. Çünki deyirlər ki, qanunların icrasında əsas öhdəlik deputatlardadır, Milli Məclis üzvlərindədir. Amma onlar bu məsələni danışmırlar. Korporativ maraqlara görə mi danışmırlar, siyasi maraqlara görə mi danışmırlar və yaxud ümumiyyətlə danışmaq qorxurlar mı? Amma faktiki olaraq budur ki, vətəndaşların əllərində xeyli sayda bu çeklər qalıb. Onları ya kompensasiya edilməlidir, ya çek investisiya fondları qurularaq vətəndaşlardan çekləri yığmalıdırlar və broker kimi həmin fondlar onları özəlləşdirmədə yerləşdirməlidirlər ki, vətəndaşlar oradan daha sonra dividendlərini ala bilsinlər. Yəni qazanclarına götürə bilsinlər, amma bu ədalətsizlik aradan götürülməlidir. Yoxsa bu götürülməsə bu həmişə danışılacaq, həmişə danışılacaq. Və mən də onu istədiyim ki, mənə müraciət edən vətəndaşlara mən dedim ki, siz Avropa Məhkəməsinə müraciət edin. Necə? Dedim, çox bəsit. Dedim, hər hansı bir özəlləşdirmədə ərizə ilə müraciət edin ki, mən çeklərimi istifadə etmək istəyirəm. Sizə cavab verəcəklər ki, bu çeklərin dövriyyəsi 2010-cu ildən sonra dayandırılıb verə bilməzsən. Dedim, ona o qərara qarşı birinci instansiya məhkəməsinə gedin, inzibatiyyə gedin, apellyasiya gedin, ali məhkəmə gedin, sonra 6 ay ərzində Avropa Məhkəməsinə göndərin. Dedim, onsuz da xeyli arada 11 il vaxt keçib, dedim, Avropa Məhkəməsindən 5-6 ilə cavab alarsınız, amma sizi qane edici bir cavab olacaq. Yəni, orada qərar çıxacaq ki, bunlar kompensasiya edilməli, dövrədən yığışdırılırsa. Dövrədən yığışdırılırsa, bunlar kompensasiya olunmalı idi. İndi bilmirəm, vətəndaşlar mənim dediyimi qulaq asar yoxsa, o özləri bilərlər o işi. Amma faktiki olaraq bu məsələnin belə həlli yolu da var. Yəni, çox təəssüflər olsun ki, ölkədə yığışıb qalan problemlərin kökü gedib yenə Avropa Məhkəməsinə çıxır. Niyə? Özümüz onu içərisində həll edəmirik. Özümüz problemi niyə həll edəmirik? Məsələn, o Rusiyada esteri banklarında batmış borçlar kimi. Onlar necə həll olduysa, düşünürəm ki, ölkə rəhbəri də bu məsələni həll edə bilər əslində. Həll edə bilər və Azərbaycan üçün biz hökumət deyir ki, bizim gücümüz belə çoxdur, neft qiymətlərində kifayət qədər yüksəkdir və bunun büdcəyədə çox böyük bir zərər, ziyanı olacağını düşünmürəm. Dediyim kimi, hələ də özəlləşdirilməmiş və zərərə işləyən, yəni yüzlərcə müəssisə var, yüzlərcə müəssisə var. Özəlləşdirilməmiş müəssisə hansı statusdan çalışır? Mən sizə inandırım, çox gülməli gələrsiniz. Mən keçən səfər qəzetə baxdım, Şəkidə 6 nömrəli hamam özəlləşdirməyə çıxıb. Ha, çox maraqlı. Hamam da dövlət mülkiyyətindədir. Böyük ehtimalla bir şirkət tərəfindən kimi idarə olunur? Yəni getsən isə deyəcəklər ki, nə bilim saat 7 manatdır, 10 manatdır falan filan. Bunların yəni preskut dövlət amma məsəl... hüquqi statusu dövlət. Hə dövlət amma belə olmamalıdır axı bu, düzdürmü? Yəni bu dövlət mülkiyyətindədirsə, oradakı xidmətlərin qiyməti dövlət tərəfindən tənzimlənməlidir. Amma belə deyil. Bu bazarda olan hər hansı bir şirkət kimi öz qiymətlərini müəyyənləşdirir. Yəni hələ işdir amma statusuna baxırsınız ki, dövlət mülkiyyətindədir. Böyük ehtimalla ora icarəyə götürülüb, böyük ehtimalla dəqiq deyə bilmərəm, amma baxmamışam, amma faktiki özəlləşdirməyə çıxır. Yəni icarəyə götürüləndə də özəlləşdirmə aparılır, xərraca aparılır. Sadəcə olaraq icarəyə götürənin üstün alma hüququ var. Yəni hüququ var. Birinci ona təklif olunur. Yəni orada onun məsələn qiyməti çıxardılır və birinci ona həmin o qiymətə təklif olunur. Bax belə bir şey. Qarad bəy, gerçəkdən o qədər ölkə daxili problemlərimiz var ki, biz 2015-ci ildə 2 dəfə
Milli Bankın əhalinin cibinə girməsinin açıq-aşkar şahidi olduq. Yəni iki devalvasiya, biri fevral ayının 20-si, biri dekabrın 20-si idi, səhv eləmirəmsə. Yəni mənim evimdə manatımı dövlət bir dəfə, dövlət deyirəm mən, çox təəssüflər olsun ki, əslində dövlət adına, dövlət adına yaraşmayan addımdır. Bir dəfə 33-34%, bir dəfə də 50-neçə faiz azaltdılar. Yəni 78 qəpiklik Amerika Birləşmiş Ştatları dolları indi olub 1 manat 70 qəpik. Yəni bu artıq Azərbaycanda bir nəsb presidentə çevrilib sanki. Zaman-zaman xalqın cibinə girmək, zaman-zaman xalqın mülkiyyətini mənimsəmək. Bu özəlləşdirmə çekləri də mən düşünürəm ki, həmin tendensiyadır. Yəni xalqın mülkiyyətinin, xalqın əlində olan özəlləşdirmə çeklərinə qarşı bir səlib yürüşü açıb dövlət. Niyə bu tendensiyanın qarşısını necə almaq olar? Baxın, bəzi ekspertlərinin müxtəlif fikirləri var özəlləşdirmə sayəsində və sanki ağlabatan fikir kimi belə bir şey səsləndirirlər ki, məsələn, qərbdə bəzən özəlləşdirməyə gedirlər. Bir sektor var. Sektor yarı effektiv işləmir. Niyə? İnvestisiya tələbi olur. Texnologiyası dəyişdirilməlidir, misal kimi. Yəni siz pul qoymalısınız sektora. Və dövlət deyir ki, mən buna özüm pul qoyacağıma, mən bunu satım. Həm satışdan pul əldə edəcəm, həm investisiya qoymayacağım, ümumiyyətlə iki dəfə qabağa düşəcəm. Və deyirlər ki, bizdə belə sektorlar var, dövlətə sərf eləmir onları, xalqa təmənnasız versin. Niyə versin ki onu? Ki, birinci və ikinci özəlləşdirmə proqramı ise, ikinci özəlləşdirmə proqramında fərdi investisiya layihələri ilə özəlləşdirmənin növü nəzərdə tutulur, fərdi investisiya. Bu xərcləri çıxartmırsınız, cəmaata vermirsiniz bunu. Məsələn, elə bir şey sektorda ki, çünki biz necə, özəlləşdirmədə iştirak edən kasıb pensioner çekini verdi ora. Ondan sonra investisiya xərci qoyacaq pul olmuyor, yoxdur, yoxudur. O çıxardı var milyarlarca, milyonlarca pul qoya bilməyəcək. Və deyirlər ki, buna görə də dövlət, yəni dövriyyə çekləri qaytarmaq doğru deyil. Bu iki səbəbə görə yanlış bir fikirdir. Birincisi, nəyə toxunaq? Birinci səbəb ona gəlir ki, bu cür fikir əsas strateji obyektlərə aiddir. Amma o dediyim çəkidəki hamamın heç bir strateji əhəmiyyəti yoxdur. Yəni bunu onsa dövlət mülkiyyətində, onsa dövlət bundan bir xeyir götürmür. Sənin üçün nə fərq var dövlət olaraq da? Yəni bu ver də bunu vətəndaşa ver bunu. Çünki əslində bu vətən SSR-dən gəlmə bir obyektdir. Vətəndaşın orada hüququ var orada. İkincisi, vətəndaş deyək ki, investisiya tələb edən obyektdə böyük obyektdir. Vətəndaş özəlləşdirmədə iştirak etdikdən sonra öz payını satacaq onsuz da. Öz payını satacaq. Mümkündür bu. Siz iştirak eləyər, sonra halal olan payını satar. O investora ki, investor orada nə edəcək? Məsələn, ora investisiya qoyub müəssisəni ayağa dirçəltmək istəyəcək. Bu mümkündür. Çünki vətəndaşın iki dənə seçimi var. Biz də ümumi heyət toplanacaq, ümumi heyət toplanacaq. Deyək ki, falan qədər investisiya gətiririk, edirik falan filan. Orada ümumi heyətin qərarına vətəndaş payçılar bir şəkildə reaksiya verməlidirlər. Ya onlar o investisiyanı gətirib qoymalılar və yaxud da yəni bir şəkildə payların əlinə çatmalılar, satacaqlar bu payları. Və yaxud da zərər edəcəklər ümumiyyətlə. Şirkət gedib müflis olacaq, onlar da payları batacaq. Məsələ burada budur. O da bir rasional bir qərar verəcək payçı. Öz payımı mən nə edeyim? Dediyim kimi, onun üçün bu fikir çox da düzgün fikir deyil. Ki, investisiya tələb edən şirkətləri dövlət niyə, vətəndaşa niyə versin ki? Mümkündür. Dövlət onun 51%-ini verə bilər, 30%-ini, amma vətəndaşa haqqını bir şəkildə verməsi mümkündür. O yanlış bir sözdür ki, bu rasional deyil, qeyri-rasionaldır. Və bir daha deyirəm, bu çeklərin bir dəyəri müəyyənləşdirilməlidir, dəyəri. Və bunun da ciddi bir dəyəri var. Qeyd etdiyim kimi, Əmlak Komitəsinin özəlləşdirmə aksionları üçün verdiyi qərardan yola çıxıb, o dəyərin o vaxt 2000 manat olduğunu görə bilirdiniz. Təbii ki, burada deyə bilərsiniz ki, məsələn, dövlət şirkət müəssisələri var ki, onlara bu keçmiş müddət ərzində, 2010-cu ildən bu yana, ciddi dövlət tərəfindən investisiya qoyulub, dövlət qoyub bu investisiyanı. Bu qiymət artışını çeklərə niyə əksər etdirək? Çünki 97-ci ildə belə bir qiymət artışı yox idi, investisiya yox idi, o vaxtki çeklərin qiyməti, nominal qiyməti əslində daha aşağı idi. Buna bizim cavabımız nə olacaq? Məsələn, elə müəssisələr var ki, keçilərin ortasında dağılıb, elə orada zavodlar var, bilirsiniz, boş, belə ərazilər var. Hətta 3-cü mikrorayon klubunun yanında, oralarda. Məsələn, yolda keçində buranı görməzsiniz, arxası bomboşdur. Orada dövlət müəssisələri vardı, amma zərərli olduğu üçün ümumiyyətlə işləmədilər, effektiv olduğu üçün, amma yeri bombala boş durur. Al o yeri ver vətəndaşlara, qoy da o yerini daha sonra, o yeri satsınlar, kimə satsınlar? İnşaat şirkətlərini. Yəni, hələ söhbət, o çox da real məntiqli söhbət deyil, o dediyim söhbət. Yəni, hər bir halda... Azərbaycan reallığından uyğun gəlmir sadəcə, elə deyilmi? Yəni, bilirsiniz necə, əfsuslar olsun ki, qanunçuluğu biz nə əvvəl tətbiq edirdik?
nə də onu daha sonra tam tamına tətbiq etməyə başladıq. Məsələn, bugünkü qiymət artışına baxın. Bugün ciddi bir qiymət artışından bəhs edə bilərik biz. Makaron 1 manat idi. Makaron 1 manat 35 qəpik. Məsələn, hansı Ankara makaronu? Qiymətini dəqiq istədim. Yəni növünü deyirəm, növünə görə qiymətini deyim. Sonra duru yağın qiymətinə baxın. Nə qədər artıb bilirsinizmi? Çox dəhşətli şəkildə artıb. Ölkədə bu qədər inflyasiya varsa danışaq ki, ölkədə 40% inflyasiya var. Yəni 35-40%lik qiymət müəyyən mallarda. Hər əntəldə var mı? Yox, bəzi əntəldə. Yəni dizelin qiyməti 30% qalxsa bunlar labüd idi, olmalı idi. Yəni əfsuslar olsun ki etiraf edə bilmirlər sadəcə. Bu danışılmır. Danışılmır amma bunlara heç kim olsa biz əzəmdən danışacağıq. Danışacağıq və mən də düşünmürəm ki bunlar qarşısı alına bilmən zərərlərdir. Daha düzgün, daha doğru idarəçiliklə bu zərərlər minimallaşdırıla bilərdi. Minimallaşdırıla bilərdi amma Azalın misalını götürsək, Azalın misalını. Düzgün idarə edilmir. Cahangir əsgərlərdən başqası qazanmır. Dövlət büdcəsindən ayırmalar gedir Azala. Onu başqa yerə yönləndirərdinizsə həmin ayırmaları bu zərərli nəticələr ortada olmazdı. Bəli, əziz izləyicilər, Fərhad bəylə bizim verilişimizin sonuna yaxınlaşır, amma təbii ki, doğan suallar, söhbətimizdən doğan suallar və bizim izləyicilərimiz də mənə yazmışlar bir neçə gün öncə Qazaxdan. Yəni minlərlə insanın özəlləşmə paylarını dövriyədən çıxarıblar, əziz izləyicilər. Yəqin bizi izləyənlərin də bundan nəsibini almışlar çoxdur. Yəni minlərlə insan. Yəni insanların cibinə girdilər, insanların haqqını tapdıblar. İnsanların belə deyək, əlində olan özəlləşdirmə çekləri qalıb, amma onların mənsub olduqları müəssisələr özəlləşdirib ki, heç kəsin xəbəri olmuyor. Hər halda indi bu problemlə üzəyik və dövlət də, hakimiyyət də bugün iddia edir ki, bu ölkədə hər şey normaldır, analog olmayan inkişaf filan bəsməkan 35 dollardan dövlət büdcəsində neft qeydə alınıb, bugün 74 dollara satılırsa, heç olmasa bu fürsətdən istifadə edək. Siz 150 dollara satdığınız neftə bu insanların haqqına girdiniz. Heç olmasa bugün bu, minimal olsa bu tələblər ödənilsin. Amma bu tələblərin ödənilməsi ilə bağlı, hörmətli professor, bu insanlara nə kimi kömək edə bilərik? Həm media olaraq, həm sizlər bir hüquqşünas olaraq. Mən istəyirəm, problemin həlli yollarını da izləyəcəm. Yaxşı sualdır. Məsələn, mənim təklifimdən birisi budur ki, onlar getsinlər, kim ki onları parlamentdə təmsil edən deputatları var da, indi onlara. Getsin qapısını döysün. Döysün, sən burada niyə oturmursan? Bak, iki dənə qanun var. Bak, bunlar var. Bunlar danışılıb, ekspertlər danışıblar deyib də, qanunsuzluqlar olub da. İkinci eləşdirmə qanunu hələ qüvvədədir. İkinci resmi qanunun müddət tələbləri də pozulub. Ki onun 33-cü maddəsi var. Deyir ki, bu qanunla ziddiyyət yaratmayan köhnə qanun verici hələ də qüvvədədir. Birinci resmə qanununa qədər gedərsiz. Bax, mənim öz eləşdirmə çekim əlimdə qalıb. Niyə bu məsələni parlamentdə durub danışmırsan? Əslində biz bunu Rüfət bəy burada sizə danışmalı deyirik. Bunu deputat durub danışmalıdır. Deputat danışmır da, danışmır ki biz danışmırız. Siz bura məni yox deputatı çağırmalısınız. Deməsə ay deputat, bax sənin seçkin bax belə suallar yönləndir. Bu nə cavab verə bilərsən? Çıx bunu parlamentdə səsləndir. Mənim onlara birinci tövsiyəm odur. Bunlar deputatlarına müraciət eləsinlər. İkinci tövsiyəm budur ki, bu öz aralarında müəyyən qruplar yaratmaqla, ki əslində var bunların qeyri-formal qrupları var. Siyasətçilərə müraciət eləsinlər, ekspertlərə müraciət eləsinlər, iqtisadçılara müraciət eləsinlər. Gündəmdə olsun daim. Gündəmdə saxlasın. Yəni bununla bağlı ictimai rəy yaratsınlar. İctimai rəy yaransa, hökumət həmin ictimai rəyə bir reaksiya verəcək. Reaksiya verəcək. Düşünürəm ki, onlar kompensasiya ediləcək, həmin o çeklər kompensasiya ediləcək. Hansı qiymətdən kompensasiya ediləcək? Bu siyasi qərardır. Yəni, bunu hökumətdəkilər qərar verəcək. Nə qədər perspektivi var? Onu mən təbii ki, deyəm, amma əslində bu çeklərin qiymətləri çox dəyərlidir. Yəni, onların bugünkü qiymətləri siz necə hesablanmalıydı? Əslində, bunun hesablanma metodları qanunvericilik də var. Siz özəlləşdirmə prosesi başlayanda bütün dövlət əmlakını qiymətləndirməliydiniz. Bunun qiymətləndirmə metodu da var əslində. Və nəzər alsaq ki, düzdür, çox talandı dövlət əmlakı. Məsələn, şirkət, fabrikalar vardı ki, motorlar söküdə aparıb satdılar Qarabazarda, orada metal balon kimi İrana satdılar, elədilər. Amma onu bugünkü qiymətlə deyil, onu özəlləşdirməyə açılanda dövlət arxivlərdə halda bunların balans qiymətləri var, yəni balansda hansı əmlakları var. Qiymətləndirilsə düşünürəm ki, bu qiymət bəlkə bir 10 min dollar olar yəni, bir özəlləşdirmə payının qiyməti olar. Amma ki, Dövlət Əmlak Komitəsi özü bunu o vaxtlar 2 min dollar civarında belədir. Dolayı açıq-açıq 2 min yazılır, dövlət aksiyonunda verdiyi qiymət vardı. Və o da deyirdi ki, özəlləşmə payını sıfırdan
0,1 qədər faizi, amma deyir 2000 manatdan az olmamaq şərti ilə belə bir şey deyir. Yəni minimal. Siz onu çıxardırsınız, hesablayırsınız müvafiq məbləğlərə nisbətlər vurub görürsünüz ki 2000 dollara yaxın bir məbləğə çıxırdı həmin tarixdə, o tarixdə. Ki mən düşünürəm ki o məbləğin özü də azaldılmış bir məbləğdir, azaldılmış bir məbləğdir. Təbii ki bunu iqtisadçılar daha dəqiq hesablaya bilərlər. Biraz keçmişin arxivlərinə baxıb çıxarda bilərlər onu. Və bunun nominal qiyməti olmalıdır və bütün özəlləşdirmələrdə eyni şəkildə tətbiq olunmalı dərəcə formada. Yəni özəlləşmə bunun qiyməti eyni olmalıdır. İstər əmək kollektivə satılma hallarında, istərsə çek ixtisaslaşmış çekimiz, ixtisaslı çek xərclərindən biz danışaq. İndiyə kimi qanunda bu olduğu halda, indiyə kimi Dövlət Əmlak Komitəsi heç vaxt ixtisaslaşmış çek xərclərində əmlakın satış qaydalarına dair heç bir normativ hüquq çıxarmadı. Və buna dair isə deyim ki, belə çox xeyli misal var ki, qanun açıq bəndi olduğu halda bunlar yola verdilər bir şəkildə, müəyyən sahibkarların, oliqarxların maraqlarını təmin edilər, amma vətəndaşların maraqlarını pozdular. Bütün dönəmlərdə vətəndaşların maraqları nəzərə almayıb ki, heç kifayət qədər də pozulub, o cümlədən özəlləşdirmə çekləri ilə bağlı. Biz bu mövzuyə yenə qayıdacağıq. Mən hörmətli qonağımıza Hüquq doktoru Fərad Mehdiyevə təşəkkür edirəm. Fərad bəy, çox təşəkkürlər. Əgər sözünüz varsa... Mən ümid edirəm, əslində bizim bu elədiyimizdə həmin o, dedim, o ictimai rəy yaratma kampaniyası bizim tövbəmiz olsun. Yəni bu da vətəndaşlara tövbəmiz olsun. Onlar da yenə özəlləşdirmə çeklərinin sahibləri bu məsələni işte, digər media qurumlarına müraciət etməklə, digər ekspertlərə müraciət etməklə gündəmdə saxlasınlar. Ümid edirəm ki, hökumət də bununla bağlı bir siyasi iradə göstərib, bir siyasi qərar alacaqdır. Ümid edək. Ümid yaxşıdır, amma təbii ki, mən düşünürəm ki, bu məsələdə prosesin dinamik olmasını təmin edən insanlar da var. Onlara da müraciət edirik ki, bizim efirimiz hər zaman sizə tribuna kimi açıqdır. Gəlin sözünüzü deyim, bugün həmin məsələ ilə bağlı bir hüquqşünasın, bir hüquq doktorunun fikirlərini sizə təqdim etdi. Amma izləyicilərimizi də, yəni, haqqı tapdanan, özəlləşmə çekləri, yəni, özəlləşmə payları dövrəyədən çıxarılan insanlara da efirimizdə yer verməyə hazırım. Sağ olun Fərad bəy, sağ olun əziz izləyicilər. Daha bir görüşümüzün, daha bir bağlantımızın sonuna gəlib çatdıq. Gələn görüşümüzə dək sağ olun, sağlıqla qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun.